Çox insan burun spreyi istifadə etməkdən qorxur ki, asıllıq yarada bilər. Gəlin sizə düzgün və yanlış spreylər haqqında məlumat verim. Ən təhlükəsiz spreylər dəniz suyu dediyimiz spreylərdir. Bunlara asıllıq yaranmır. Siz bu spreydən gün ərzində bir neçə dəfə və illərcə istifadə edə bilərsiniz. Bununla sizin burnunuz təmizlənir və nəm qalır. Steroid tərkibli burun spreyləri, bunları allergiyada, sinusitlərdə və burun polipləri müalicəsində istifadə etmək olar. İstifadə müddəti 2-4 həftədir, bəzən bir neçə ay və asıllıq yaratmır. Bəzən uzun müddətli istifadədə burunda quruluq və qanaxmalar ola bilər. Belə bir halda mütləq şəkildə istifadəni dayandırmalısınız. Ən təhlükəli spreylər damar daraldıcı spreylərdir, çox güclüdürlər və burun tutulmasını sürətlə açır. Bunların istifadəsi 5 gündən artıq məsləhət görmürəm. Əks halda sizdə bu spreylərə qarşı asıllıq yarana bilər və rinitis medikamentoza dediyimiz bir hal müşahidə oluna bilər.